Həm dostlar, hər vaxtınız xeyir olsun. Buyurun, partlama çörəyinin reseptini paylaşıram. Əvvəlcədən içlik hazırlayıram. Yumşaq kərəyağını mikserlə çalıram. Pesto əlavə eləyirəm. Yaxşı-yaxşı çalandan sonra yumurtanın ağını əlavə edirəm.Duz, duruş reseptin paylaşaram Instagramda, YouTubeda. Fanil yeyənə də çalıram yaxşı, yaxşı. E, gördüyünüz kimi unu alıram, 1 kilo undur. 1 kilo un yaxşı-yaxşı içlik düzəldirəm, hazırdır içliyi. Keçirik xəmirə. Xəmir də gördüyünüz kimi hamısı da videoda göstərmişəm ə əvvəlcədən aparı hazırladım, bir böyük qaşıq su əlavə elədim droja. Ə xəmirin də yumurta, düz, ə xama əlavə elədim. Kərə yağı droja tökdüm. Ə suyu da tökdüm. Ə başlayıram xəmiri yoğurmaya. Xəmir görürsüz, e, paxlavanın xəmiri kimi olmalıdır. Apardığı qədər süd. Xəmiri yoğururam, 15 dəqiqə saxladıram. 15 dəqiqədən sonra ikinci dəfə xəmiri yoğururam. Sonra yarım saat ərzində saxladıram. Yarım saatdan sonra bu da xəmir gəlir. E, 60 qramdan hazır edirəm. Hə, sonra açıram, bükürəm. E, Bu reseptim Seyrana xanımın resepti iləmdir. Çox xoşuma gəldi. Seyrana xanımə təşəkkür edirəm. Xanımın e, səhifəsini paylaşaram TikTok-da, Instagram-da da izləyirəm. Xanım Moskvada olur. O da mənim kimi sifarişlər götürür. Kim Moskvada yaşayır, xanıma zakaz eləyə bilər. Yəni o da Talışdır, mənim kimi qəşəng şirniyatlar bişirir. Öpürəm ana əllərinizdən. Reseptə görə çox sağ olun. Var olun. E, gördüyünüz kimi partlama çöre hazırdır. E, nüş olsun. İndidən kim bişirər? Sağ olun, var olun. <coughs>